Uşaqlarımız gözün açandan deyir ki, nə deyərlər? Bədbəxt edir uşaqlarımızı bu sözlə. Heç vaxt uşağa demiyor, nə deyərlər? Ayıbdır. Həya hissi yaxşıdır, ayıb hissi yaxşıdır. Amma onu insanları məqsədə çevirməyin uşaq üçün. Deməyin ki, nə deyərlər? Sən yaxşı bax, görsən, desinlər ki, bu belə yaxşı oğlandır, desinlər bu yaxşı qızdır. Bu pis motivasiyadır. Uşaqlıqdan biz onu bədbəxt edirik. Cılız hədəfdir bu. Sonra yaxşı olur, cəmaat demir, yaxşısan, ruhdan düşür, depressiya düşür. Demədilər, mən heç qiymətləndirmədilər. Sən xarab eləmişsən uşaqlıqdan. Sən niyə buna deyirdin ki, sənə belə desinlər, şimdi deməyəndə ruhdan düşür. Niyə narahat olur bu? Çünki sən eləmişsən bunu. O mayasını xarab eləmək budur uşağın uşaqlıqdan. Gör, nə deyərlər? Elə hamımızın da tərbiyə metodlarımızda bu var. O deyərlər belədir, deyərlər pis uşaqdır. Bunu sözləri deməyin. Uşaqlıqdan onun beyninə həkk olunur o. Sevgini gətir meydana. Sevgini gətir ki, bu alovlansın. Bunun canına od düşsün, həvəslənsin. Özünü tərbiyə etsin. Bilirsən nə deməkdir? Allah sevir məni bu işi görsəm. Onun şövqü bilirsən, ən gözəl motivasiya budur. Adamı yaxşı işə həvəsləndirmək üçün bundan başqa çarə yoxdur.